3 ay ərzində yeni dərman qəbul edən 7 xəstənin qan təzyiqi ölçüldü. Onların qan təzyiqi 1.5, 2.9, 0.9, 3.9, 3.2, 2.1 və 1.9 dəyərində artıb. Xəstələrin üçünün gözlənəndən qan təzyiqinin artımı ilə bağlı 95% dəqiqlikdə etibarlılıq intervalı qurun. Ümumi toplu üzrə paylanma buradadır. Ağlamaqan fərziyyədir. Bu bioloji prosesdir. Tərmana insanlardan birinə versəniz, qan təzyiqi ortalaması artacaq və yaxud azalacaq. Bəyinsiz standart kənarlaşmada olacaq. Bu normal paylanmadır. Normal paylanma olmasına əsas səbəbi isə bioloji proses olmasıdır. Bu minyonlarla təsadüfi hadisələrin cəmi olacaq. Minyonlarla təsadüfi hadisələrin cəmi normal paylanmaya meyllidir. Bu ümumi toplu üzrə paylanmadır bu seçmədən başqa heç nə bilmirik. İndi isə bu seçməni başdan sona kimi tam öyrənməyə çalışaq. 7 verilən var. Ortalamanı tapmaq üçün onları cəmləyək və 7-yə bölək. Ortalamamız 2.34-dür. Seçmə üzrə standart kənarlanışmanı hesablaya bilərik. Nöqtələrdən seçmə ortalamasına qədər olan məsafənin kvadratını tapıb cəmləyib n-1-ə bölüb kvadrat kökünü taparaq Seçmə üzrə standart kənarlılışmanı ala bilərsiniz. Bunu əvvəlcədən etdim. Seçmə üzrə standart kənarlılışmamız 1.4-dür. Ümumi toplu üzrə paylanma haqqında heç nə bilmədiyimiz zaman seçmə üzrə standart kənarlılışmadan istifadə edirik. Standart kənarlılışma əyinə seçmə üzrə standart kənarlılışmanı təxmin etdik. İndi isə bir problem ilə qarşılaşacağıq. Standart kənarlılışmamızı əyinlə el təxmin edəcəyik. Yaxşı təxmin olmayacaq, çünki n 30-dan kiçikdirsə pis təxmin hesab olunur. 30-dan yuxarı olarsa yaxşı təxminlər alınar. Əsas məqsədimiz limit vasitəsilə intervalımızı yaratmaq üçün seçmə üzrə paylanmadan istifadə etməkdir. Bunu pis təxmin olduğu üçün normal paylanma kimi qəbul edirik. Fərz edək ki, bu t paylanmasıdır. T paylanması vasitəsilə kiçik nümunə ölçüsünə malik olduğunuz zaman belə daha yaxşı təxminlər alırsınız. Bu normal paylanmaya oxşayır. Bu seçmə üzrə paylanmanın ortasıdır. Quyruq ehtimalı da var. Standart kənarlılışma olduğunu fərz etsək, quyruq ehtimalının olduğunu bilərik. Seçmə üzrə paylanmanın standart kənarlılışması ümumi toplu üzrə standart kənarlılışma böl n-in kvadrat kökünə bərabərdir. n 7-yə bərabərdir. Həqiqi standartı bilmirik. Nadir hallarda isə standart kənarlılışmanı bilərik orada qoya biləcəyimiz ən yaxşı seçimə üzrə standart kənardaşmamızı bilmirik. Bu 95 mümkün halın olduğunu deməməyimizin səbəbidir. Burada bəzi fərziyələr irəli sürürük. Bu seçmədən seçməyə dəyişəcək. Seçmə sayı 30-dan kiçik olduqda bu xüsusi ilə pis təxmin olacaq. Standart kənardaşmanı təxmin edərkən seçmə üzrə standart kənardaşmanın olduğunu bilmirsiniz və kiçik olan seçmə sayınızdan seçmə üzrə paylanmanın standart kənarlanışmasını tapmaq üçün istifadə edəcəksiniz. Buradakı standart kənarlanışmanı düzgün qiymətləndirmirsiniz. Bu problemi keçərək bu ortalama ətrafındakı interval haqqında düşünməliyik. Əgər bu normal paylanma olsaydı, siz cədvəlinə baxacaqdınız. Bu t paylanmasıdır. 95%a baxırıq. Bu ərazinin 95%-nı əhatə edən ortalama ətrafındakı intervaldır. T paylanması üçün T cədvəlindən istifadə edəcəyik. Bunun üçün cədvəlin iki tərəfli sətrindən istifadə edirik. İnterval ortalama ətrafında simmetrikdir. Buna görə ona iki tərəfli deyilir. Böhran həddinə qədər 1 növ faiz olsaydı, bu bir tərəfli olardı. Bu halda iki tərəfli olur. İki tərəfə əsas götürürük. 95% istəyirik. Bu N üçün ortalamanın 7 olan seçmə paylanmasıdır. N 7-yə bərabər olduqda dərəcəmiz 6 olur. Təcəd bəndiə görə dərəcəni tapırsınız. N-1-ə baxırıq. 6 buradadır. N 6-ya bərabərdirsə 2.447 standart kənarlanışmanız olacaq. Seçmə üzrə standart kənarlanışmayə, standart kənarlanışmaya yaxınlaşırsınız. Təxmini standart kənarlanışma üçün 2.447-yə baxırıq bu məsafə 2 tam mində 447 vur təxmini standart kənardlaşmaya bərabərdir. Statistika kitabında görəcəksiniz. Dəqiq ədəd belə göstərilir. Standart kənardlaşmanın üzərinə kiçik bir işarə qoyurlar ki, bu da onun seçmə üzrə standart kənardlaşma vasitəsilə təxmini qiyməti olduğunu göstərir. Yalnız bunu hesablaya bilərik. Hər istiqamətdə nə qədər getməliyik? Dəyərimizi bilirik. Seçmə üzrə paylanmanı bilirik. Hesablaq. Seçmə üzrə standart kənarlaşmamız 1.4-dür. Bunu kök altında yetdiyə bilərik. 0.39 alırıq. Əgər seçmə üzrə paylanmanı tapmaq istəyiriksə, 0.39-u 2.447-yə vurmalıyıq. Bu 0.96-ya bərabərdir. Bu məsafə 0.96-dır. Təsadüfi bir seçmə götürsəniz, bu 7 seçməni tapmışdıq. 7 seçmənin ortalamasını götürsək, bunu seçmə üzrə paylanmadan təsadüfi seçmətin baxa bilərik. Burada 95% şans var və bütün təxminləri burada edirik. 95% deyil. Təsadüfi seçməyimizin doğru olmasının 95% şansı var. Burada sadəcə 2.34-ü seçdik. Seçmə üzrə paylanmanın ortalaması olan 2.34-ün 0.96-nın daxilində olması şansı 95%dir. Və bu da ümumi toplu ortalaması ilə eynidir. Seçimə üzr paylanmanın ortalaması ilə eyni olan həqiqi orta seçimə ortalaması olan 0.96-nın daxilindədir. 2.34 - 0.96 intervalımızın ən aşağısı 1.38-dir. Ən yuxarısı isə 2.34 + 0.96 = 3.3. 13. İnterbalımız 1.38-dən 3.3-ə 13 qədərdir.